Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sülh məramlıların arasında hərbi polisdən olanlar da var. Oxu24.com haber verir ki, bu haqda məlumatı Azvizyon AZ saytına baş redaktoru hazırda ərazidə olan jurnalist Vüsal Məmmədov bildirib. Jurnalist bildirib ki, onları qollarındakı qara sarğı fərqləndirir. Normalda isə sülh məramlılar mavi rəngdə sarğı taxırlar.